Salam, Azərbaycan dilində xəbərlər proqramı Muamberin 12.00 olan buraxılış efirdədir. Studiyada Leyla Kübərovadır. Gürcüstanda bugün matəm gündür. Ölkə Batumidə yaşayış binasının çökməsi nəticəsində həlak olanların yasını saxlayır və onların xatirəsini yad edir. Bütün ölkə ərazisində o cümlədən Hökumət Administrasiyası Daxili İşlər Nazirliyinin binası eləcə də Prezident Sarayda daxil olmaqla inzibati binalarda dövlət bayraqları endirilib. Başnazir İraqli Qaribaşvilinin imzaladığı sərəncam əsasında 11 oktyabr Gürcüstanda matəm günü elan olundu. Oktyabrın 8-də Batumidə 26 may küçəsində yaşayış binası çökməsi nəticəsində 9 nəfər həlak olub. Batumidə 26 may küçəsi həmrəylik və matəm yeridir. Çökmüş binanın yerləşdiyi ərazi güllərlə doludur. Həlak olan yeniyetmələrin sinif yoldaşları faciənin baş verdiyi yerə gediblər. Polislər bu vaxta dək ərazidə qalırlar. Paralel olaraq mütəxəssislər vəziyyət öyrənirlər. Hazırda məhz mütəxəssislər binanı yaşamaq üçün yararlı olub-olmaması müəyyən etməlidirlər. Acar hökumətinin sədri Torniker Rivadze də faciənin baş verdiyi ərazidə olub. O, heç bir ailənin diqqətdən kənar qalmayacağını bildirib. Gürcüstanda koronavirusa 1530 yeni yoluxma halı qeyd alınıb. Bu barədə xəstəliklər nəzarət üzrə Milli Mərkəz məlumat yayır. Ölkədə son 24 saatda 1848 nəfər sağalıb. Son bir sutqada 23 pasiyent koronavirusdan həlak olub. Gürcüstanda koronavirus ümumilikdə 635583 yoluxma halı təsdiqlənib. Onlardan 602372 nəfər sağalıb. 9269 nəfər isə dünyasını dəyişib. Ümumilikdə 1874845 5 nəfər peyvənd olunub, gündəlik isə 3442 nəfər peyvənd olunub. Epidemioloji vəziyyət ilə əlaqədar mütəxəssislərin proqnozu yenə də ürək açan deyil. Rekomendasiyalara əməl edilməməsi və aşağı vaksinasiya tempi fonunda həkimlər ölkənin ağır 5-ci dalğadan keçmək məcburiyyətinə qalacağını istisna etmirlər. Epidemioloqlar bildirirlər ki, əhali bir tək ağır epidemioloji vəziyyət zamanı rekomendasiyalara əməl edir və bu yanaşma dəyişməlidir. Ölkədə kəskin respirator viruslar aktivləşir və həkimlər əhalidən daha çox məsuliyyətli davranmağı tələb edirlər. Ölkə ilk dəfə peyvənləmənin 30%-li həddini keçib və bu çox aşağı göstəricidir. Bu barədə ümumilaşdırma texniki məsləhətçilər milli qrupunun rəhbəri İvan İçxaycı bildirir. Onun sözlərinə görə tədris prosesinin başlaması epidemioloji mənzərəyə də təsir edib. Paytaxtda 40 uşaq bağçası bağlanılıb. İvan İçxaycı həm evdə, həm də məktəbdə peyvənlənmiş şəxslərin yardımı ilə uşaqlar üçün təhlükəsiz mühitin yaradılmasının vacibliyi ilə danışıb. Hazırda Mixail Saakaşvilinin səhhəti qənaət bəxşdir. Bu barədə xüsusi penitensiar xidmət məlumat yayır. Qurumdan bildirilib ki, Mixail Saakaşvilinin səhhətinin pisləşməsi ilə bağlı mətbuat vasitələrinin yaydığı məlumat həqiqəti əks etdirmir. Dünən Mixail Saakaşvili şəxsi həkimi ziyarət edib və bildirib ki, Saakaşvili danışmaqda və hərəkət etməkdə çətinlik çəkir. Rustam ilə 12 saylı cəza çəkmə müəssisəsi yaxınlığında Mixail Saakaşviliyə dəstək aksiyası keçirilib. Mixail Saakaşvilinin şəxsi həkiminin sabiq prezidentin vəziyyətinin pis olması ilə bağlı məlumat verməsindən sonra Milli Hərəkat və Gürcüstan Naminə Hərəkatının üzvləri və aktivistlər cəza çəkmə müəssisəsi qarşısına toplaşıblar. Aksiya iştirakçıları həbsxananın qarşısında Mişaya azadlıq şüarını yazmağa çalışıblar, lakin hüquq mühafizə orqanlarının işçiləri onlara bunu etmək icazəsini verməyiblər. Bu fakt nümayişçilərlə polis arasında qarşı durmaya səbəb olub. Bu siz 12.00 üçün çatdıracağım son xəbərdir. Sizinlə 15.00-a kim sağolaşıram? Sağ olun, salamat qalın.